Ötən gün Sabirabadda bir az yaşlının vəfatı ilə nəticələnən zəhərlənmə hadisəsinin təfərrüatları məlum olub. Hadisə Şıxlar kəndində Fəxrəddin Rızayev məxsus evdə baş verib. Qonşuluqda yaşayan 56 yaşlı Səkinə Rızayeva, nəvələri 4 yaşlı Zəhra və 6 yaşlı Elmirlə həbsdən yeni qayıdan qardaşı Fəxrəddinin evini təmizlik işləri görməyə gedib. Qadın qardaşının yaşayışı olmayan evində təmizlik işləri görərkən nəzarətsiz qalan uşaqlar evdəki su qabından maye içib. Çox keçməyib ki, uşaqların ikisinin də səhhəti kəskin pisləşib və onlar Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Zəhranın həyatını xilas etmək mümkün olmayıb. Qardaşı Elmir isə ağır vəziyyətdə Bakıya Kliniki Tibbi Mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib. Onun vəziyyətinin normallaşdığı bildirilir. Azyaşların nənəsi Səkinə Rızayeva uşaqların zəhərləndiyi mayenin əslində qardaşı üçün həyat yoldaşı tərəfindən hazırlanan sui-qəsd olduğunu iddia edir. Bildirir ki, ər-arvad boşansa da bir evdə yaşadıqlarından aralarında bitmək mübahisə var. Faktla bağlı Sabirabad rayon prokurorluğunda araşdırma aparılır. Qız o götürüb durub vedrən yanında nənə məhsu verir yenə. Lüməyə də doldurdum, baxdım ki, bir durhal sudur. Ta indi o dərəcədə fikir vermədim ki, bu nə olar, nə olmaz. Doldurdum, ondan verdim qıza. Qız doyuncan işte, belə bir içərisində qalmışdı, qardaş içdi. Döşəyicə yatdım, içəri girdim. Bunlar otuzurdum orada, gördüm belə bir cür, əcayib səs gəldi. Elə bir ki, uşağa təsir edibdir. Mən geri qayıtmaq istəyənəm, qardaşı qayıtdı ki, nənə, Zəhradır uşağın adı. Zəhra yıxıldı. Çıxdım ki, bağışlayın, belə, uşaq belə də cərdənək, məcənək kimi qalıb. Götürdüm, gördüm, uşaq ayaq üstü qalxa bilmədi. Ayağın yerə qoya bilmədi. Qardaşım da 25 gündür içərdədir. O şeydən əgər zəhər çıxarsa, sudan, zəhər çıxarsa, bu qardaşıma sui-qəsd. Sui-qəsd ailəsi, uşaqları. Kim eləyəcək? Ola bilər ki, boyat sudan zəhərlənə. Anasının qardaşı olub. Qardaşının evinə gedib, təmizliyə gediblər. Orada bilmirəm, deyirlər, vedrədə su olub, vedrə suyla nənəsi verib içib. Bilmirəm, nədən olub, mən bilmirəm. Mən saat 10 olardı, mən xəbər tutmuşam. Mən gedib görmüşəm, bir uşaq çənə vırır. Çənə vırır, yəni ölür də. Uşaq, yəni, bibisinin qucağında, yəni öldü. Bibisinin qucağında, biz mən, dünəndən bura mən o yerdə qalmışam. Ki, mən istəyirəm ki, mənim uşağımın qanı haqqı yerdə batmasın. Mənim haqqını haqqa verməsinlər. Uşaqlar kimdən yaşayırlar da qaldılar? Uşaqlar evlərində də qaldılar, nənəsinin yanında qaldılar. Əhmədova Zəhra Emin qızı 4 yaşında və Əhmədzadə Emin oğlu 6 yaşında. Ağır vəziyyətdə zəhərlənmə ilə Sabirabad rayon xəstəxanasının acil şöbəsinə müraciət etmişdir. Uşaqların vəziyyəti çox ağır idi. Kiçik uşaq Zəhranın aqanal vəziyyəti idi. Demək, huş yox idi, ətraflar soyumuş, ürək tonları işitilmir, ağızdan köpük gəlir, ağciyərlərdə atök ödüm başlamışdı. O, bu uşağın vəziyyəti ağır idi. Hər iki uşağa yardım olundu, mədə bağırsaq sistemi yoruldu. Uşaqları, valideynləri, belək, Bakı şəhər, kliniki bir mərkəzinə, toksikoloji şöbəyə apardılar. Uşaqlardan biri rəhmətə gedib, o, bu uşağısa yaxşıdır.